Dağlıq Qarabağda uzunmüddətli həll sadəcə Azərbaycanla Ermənistanın maraq balansının qorunması təqdirində təmin oluna bilər. Publika az xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Rusiya çağırır investisiya forumunun plenar iclasındakı çıxışında deyib. Putin bildirib, ilkin mərhələdə hərbi fəaliyyətlər sonlandırılmalı, itkilərə son verilməli, müzakirə masasına oturulmalı və Türkiyədə daxil olmaqla ATİM Minsk qrupundakı bir çox ölkənin iştirakı ilə Rusiya, Fransa və baş tərəfindən hazırlanan təkliflərə əsaslanan görüş birliyi və maraq balansı təmin edilməlidir. Bunu edə bilərik